Bismillahirrahmanirrahim ve bihi nesta'in ve hayri halkihi mu'in. Allahümme vaffiqna bittafhimi ve tefahhum. Bismillahirrahmanirrahim. Geçen bahsimizde Kitab-u Şerhil Evamili Finnehvi cümlesi barisinde bahs ettik, söhbet ettik. Bugün ise Bismillahirrahmanirrahim cümlesi barisinde söhbet edeceğiz. Bismillahirrahmanirrahim. Bu cümlede qeyd olunan ba bismi kəlməsində olan ba hərfi hərfi cərdi. İsimsə məcrurdi. Keçən bəhsdə də qeyd etdik. Bəzi hərflər var ki, ismin başına gələr və özündən sonra gələn ismə kəsrə verər, məcrur eləyər. Bu ba da elə bu hərflərdəndir ki, bu hərflərə deyərlər hərfi cər, hurufi cər, cər hərfləri. Belə bir məqamda, o zaman ki, bu cər hərfləri ismin başına gəlir və özündən sonra gələn ismi məcrur eləyir, cər verir. Bu zaman ba hərfinə deyərlər car və özündən sonra gələn ismə deyərlər məcrur. Car və məcrur. Bəli. Və bu car və məcrura zərf də deyərlər. Car və məcrur ikisinə bir yerdə elə bir kəlmə kimi nəhv alimləri, tərkib alimləri, tərkib əhli elə bir kəlmə kimi nəzər eləyərlər. Car və məcrur kəlimətil vahidə bir kəlmə kimi baxarlar. Bəli. Biz də elə bu bismi kəlməsinə car və məcrura elə kəlmə deyə xitab edəcəyik inşallah. Bu bismi kəlməsi car və məcrur keçən səfər ərz edik ki, özündən qabaq bir mütəəlləqə ehtiyacı var. Özündən qabaq bir feylə məxsusdur. Və ərz eləmişdik ki, bu feil dörd qismdir ki, əfəal-ı ümum ki, cümlədə qeyd olunub ki, məzkur deyərlərinə ki, əfəal-ı ümum ki, cümlədə qeyd olunmayıb ki, məhzuf deyərlərinə ki, əfəal-ı xüsus ki, cümlədə qeyd olunub, yenə də məzkur deyərlərinə, ki, əfəal-ı xüsus ki, cümlədə qeyd olunmayıb, məhzuf deyərlər. Yəni, bismi kəlməsinin ki, car-ı məcrurdi, onun mütəəlləqi bu dörd surətdən xaric Bismillahirrahmanirrahim cümləsində bism kəlməsi ki, car-ı məcrurdi, əfəal-ı ümuma mütəlləqdir. Ki, tərkib zamanı belə qeyd edəcəyik. Belə tərkib edəcəyik ki, bismi car və məcrur mütəlləqi müstəqərrun fihi mütəəlləqi onun içində
ne olup karar tutup ve bu bismi kelimesinin mutaallaki ki onun içinde karar tutup o efal-ı umumun failidi ki bismi kelimesinin içerisinde karar tutup. Geçen sefer bu arada bahsedik ki yegane bir suret var ki həmin surətdə əf'al-ı umum, həmin surətdə car məcrun mütəalləqi onun təqdirində, onun içində qərar tutub, o da həmin bu əf'al-ı umum ki məhzuf olar, bu əf'al-ı umumun ki məhzubdir, onun faili müstəqər olar, yerləşər, car məcrun içində. Yalnız bir surətdə deyərək ki, onun mütəalləqi müstəqərrun fihi. Müstəqərrun fihidir. Yəni, onun içində qərar tutub. Digər üç surətdə yox. Yəni, yeganə bir surətdir ki, keçən səfər ərz edirdi ki, yeganə bir surətdir ki, bu dörd surətin yalnız bir surətidir ki, onun faili feilindən xaric olur, daxil olur, car-ı məcrur içində qərar tutur. Digər üç surətində belə bir şey yoxdur. Məsələn, ismi, məsələn, əgər mütəalləqi feil, əfəal-ı umumi məzkur olsaydı, onun faili elə əfəalın içində idi, feilin içində idi, içindədir. O zaman, bismi deyəndə deyər ki, bismi car və məcrur mütəlləqi ləğvdir. Yəni, mütəlləq özü feildir. Feilin içindədir. İçində qərar tutulub ki, faildir. Və yaxud ikinci surət budur ki, əgər bizim isimimiz, əgər bizim car və məcrurumuz əfəal-ı xüsusi məzkurə mütəlləq olsaydı, mütəlləq olsaydı, o zaman yenə də onun faili elə əfəal-ı xüsusun içindədir. Təki zamanı belə deyəcək, belə deyəcək ki, car-ı məcrur mütəlləqi ləğvdir. Yəni, bunun içində deyil. Bəlkə onun mütəlləqi həmin o əfəal-ı xüsusun tərkibindədir ki, faildir. Və üçüncü surət, o surət dedi ki, əfəal-ı xüsusi məhzufdir ki, cümlədə qeyd olunmayıb, onun da faili elə feilin içindədir. Ki, tərkib zamanı belə deyəcək ki, car və məcrurdir, bu bismi kəlməsi car və məcrurdir, mütəlləqi ləğvdir, yəni feilin içindəki olan faildir. Yeganə bir surətdir ki, onun mütəlləqi nedir? Car-ı məcrurun içindədir. Həmin feilin faili car-ı məcrurun içində qərar tutub. O da həmin bu, əgər bizim car-ı məcrurumuz mütəlliq olsa, niyə? Əfəal-ı umum ki, məhzufdir. Əgər bismi kəlməsinin, yəni car-ı məcrurumuzun mütəlləqi əfəal-ı umumi məhzuf olsa, o zaman həmin feilin faili nedir? Qərar tutur car-ı məcrurun içində. Bu zaman tərkib zamanı belə deyəcək ki, bismi car-ı məcrurdir, mütəlləqi müstəqərrun fihi, mütəlləqi qərar tutub harada? Həmin bu car-ı məcrurun içində. Bu Bismillahirrahmanirrahim cümləsində də bismi car-ı məcrurdir, onun mütəlləqi müstəqərrun fihi. Elə ki, müstəqərrun fihi dedik, yəni car-ı məcrur mütəlliqdir hara? Əfəal-ı umum ki, məhzufdir, həzf olunur.
bu müstakarrun fihi deyəndə dəlalət edir bu mənaya ki, bizim cari məcrurumuz mütəalliqdir hara əfəalu umumi nəyə məhzufa. Əgər birdən cari məcrur cari məcrurdir və onun mütəalliqi ləğb desək, o zaman bu üç feylə mütəalliq olur. Üç feyldən birinə mütəalliq olur. Hər nə? Bu barədə keçən bəhsimizdə işarə eləmişdik. Bismi kəlməsində daha bir mətləb var. O da budur ki, bismi əslində bir ismidir. Bir ismidir. Yazı qaydalarına əsasən burada bir əlif qeyd olunmalıdır. Bir ismi oxunmalıdır. Çün qayda var ki, əgər bir kəlmədə əlifi vəsl və ya həmzəyi vəsl olarsa, həmzəyi vəsl kəlmədə qeyd olunar. Amma oxunan zaman bu həmzəyə vəsl oxunmaz. Qayda deyil. Bu bismidə də olan həmzə həmzəyə vəsl deyil. Cümlədə yazılır, bi ismi kimi yazılır, və lakin oxunmur. Bismi oxunur. Necə? Bismi Rəbbikəlləzi xələq. Bəli, surəsində oxuyduq. Orta görsən ki, yazılıb ki, bi ismi Rəbbikəlləzi xələq. Və lakin burada həmin əlifi biz görmürük. Niyə görmürük? Sərfdə belə bir qayda var. Ki, bəzi vaxtlarda həmzəyi vəsil düzü yazılmalıdır. Amma kəlmədə yüngüllük olsun deyə bəzi vaxtlarda həmzəyi vəsil də yazıda düşür. Niyə? Kisrəti istəmala görə, çox istifadə olunduğuna görə kəlməni yüngülləşdirmək üçün həmzəyi vəsl də düşür. Burada da bismi kəlməsində də yüngüllük olsun deyə həmzəyi vəsl ism kəlməsində düşür. Bəli, bir qayda idi ki, demək lazımdır. Bismi kəlməsi özü car və məcrurdi, mütəalliqi, müstəqarrun fihidi. Bu özü bir kəlmədir ki, izafə olub Allah kəlməsinin üzərinə. Ona görə də Allah ləfzi kəsrə getirib özünə. Ümumiyyətlə, Nəhv alimlərinin dediyinə görə bütün muzafın iləhlər ki, burada bismi muzafdir, Allah ləfzi muzafın iləhdir. Bütün muzafın iləhlər hamısı kəsrə gələr. Niyə? Üç səbəbə görə. Üç dənə nəzəriyyə var. Biri budur ki, car və məcrur arasında bir hərfi cər var ki, həmin bu muzafın iləy bu hərfi cərinin vasitəsilə cərlənir, məcrur olur. Məsələn, burada bismi lillahi bismi muzafdi lillahi muzafın iləyhdir ki, bu lam hərfinə görə ki, lam hərfi car hərfi cərdi cər hərflərindəndir. Bunlar lam hərfinə görə Allah ləfzi məcrur olub. Bir iddia alimlərin nəzəri budur. Bir iddia nəhv alimləri deyirlər ki, yox, muzaf və muzafın iləyhin arasında hərfi cər yoxdur. Bəlkə muzafın iləyhi cər edən elə muzafın özüdür. Yəni, bu cümlədə ki, bismillahi deyirik, elə bismi özü muzafın iləh ki, Allahdır, Allaha, Allah ləfzinə nini cər verir. Bu iki nəzər. Bəzilərdə deyirlər ki, yox, elə izafə olmaqlıq
özü cərləndirib, o kimi mənəvi deyil. Elə izafəçilik, yəni muzaf və muzafın iləyh olmaqlıq özü ilinir, muzafın iləyhi cər edir, cər qalar verir. Bəli. Keçək Ər-Rəhman kəlməsinə. Ər-Rəhman kəlməsini nəhv alimləri üç cür oxunmasına icazə veriblər. Yəni, üç cür oxuna bilər. Ya Ər-Rəhmani Bismillahi Ər-Rəhmani. Bu zaman Ər-Rəhman kəlməsi Allah lafz-ı cəlalənin sifəti olar. İkinci budur ki, Ər-Rəhmanu Bismillahi Ər-Rəhmanu. Bu zaman deyərlər ki, qət'i Ər-Rəhman kəlməsi qət'i sifətiyyə elədi, yəni sifət olmaqdan çıxdı, uzaqlaşdı və xəbərdi həzf olunmuş mübtədadan, yəni təqdirdə bir dənə mübtəda var. Məsələn, Bismillahi huvar-rəhmanu. Bir dənə huvə təqdirdə tutulur. Və ha belə Ər-Rəhmanə fəthi ilə də oxuya bilərik. Yəni, Bismillahi Ər-Rəhmanə. Bu zamanda Ər-Rəhman kəlməsi qət'i sifətiyyə elədi, yəni sifətçilikdən kənarlaşdırıldı, uzaqlaşdı, məf'ul oldu, həzf olunmuş feildən. Yəni, təqdirdə bir dənə feildir. Belə ki, məsələn, Bismillahi Əmdəhullah, əmdəhu Ər-Rəhmanə. Bəli. Və rəhim də kəlməsi eyni Ər-Rəhman kəlməsi kimi. Həm kəsliyilə oxuya bilərik ki, bu surətdə sifət qərar veririk ləfz-i cəlalə üçün. Həm zəmmə ilə oxuyuruq. Bu zaman qət'i sifətiyyə eləyir və xəbər olur həzf olunmuş mübtədadan ki, təqdirdə hövədi və yaxud nəzb oxuyuruq, qət'i ilə oxuyuruq ki, bu zaman yenə də qət'i sifətiyyə eləyir sifətçilikdən. Yəni, Allah ləfz-i cəlalənin sifəti olmaqdan kənarlaşır, feilin məf'uli qərar tutur. Bəli, eyni Ər-Rəhman kəlməsi. Ümumiyyətlə, nəhv alimləri bu Bismillahir-Rəhmanir-Rəhim cümləsini 9 cür tərkib edirlər. 9 cür oxuyurlar. Yəni, oxumağa icazə var. 9 cür surəti var. Bir, budur ki, oxuyuruq. Bismillahi Ər-Rəhmani Ər-Rəhimi. Bu surətdə həm Rəhman kəsliyiləndi, həm Rəhim kəlməsi kəsliyiləndi. Bu zaman hər ikisi də sifət olur ləfz-i cəlalə üçün ki, Allah kəlməsidir. Təqdirdə bu olur. Bismillahilləzi Ər-Rəhmanu
ve bismillahillazirrahimu. Bəli. İkisi de sifətdir, lafz-ı cəlalə üçün. İkinci surət budur ki, hər ikisini də həm rəhmanı, həm rəhim kəlməsini zəmmə ilə oxuya. Məsələn, Bismillahi Ar-Rahmanu Ar-Rahimu. Bu surətdə hər ikisi xəbər olar, həzf olunmuş mübtədadan. Bu surətdə tərkibdə, yəni təqdirdə belə olacaq ki, Bismillahi Huvar-Rahmanu Huvar-Rahimu. Hər ikisi də xəbərdir, həzf olunmuş mübtədadan, təqdirdə tutulan mübtədadan ki, huvədir burada. Üçüncü surət budur ki, hər ikisini nəsbindən oxuya. Məsələn, Bismillahi Ar-Rahmanə Ar-Rahimə. Bu surətdə hər ikisi də məf'uldir, həzf olunmuş feildən. Təqdir belə olacaq ki, Bismillahi əmdəhu ar-rahmanə və əmdəhu ar-rahimə. Bəli. Dördüncü surət budur ki, ar-rahman kəlməsini kəsrəylə oxuyaq, Ar-Rahim kəlməsini isə fəthə ilə oxuyaq. Belə ki, Bismillahir-Rahmanir-Rahimə. Bu surətdə Rəhman ləfz-i cəlalə üçün sifət qərar veririk, amma Rəhim kəlməsini ki fəthə ilə oxuyuruq, məf'ul tuturuq, həzf olunmuş feildə. Tərkib belə olacaq, yəni təqdirdə belə olacaq ki, Bismillahilləzi ar-Rahmanu və əmdəhu ar-Rahimə. Beşinci surət budur ki, Yəndə Rəhman kəlməsini kəsdə ilə oxuyuduk, Rəhim kəlməsini isə zəmmə ilə oxuyuduk. Məsələn, Bismillahi Ar-Rahmani Ar-Rahimu. Bu surətdə də yenə də Ar-Rahman kəlməsi ləfz-i cəlalə üçün ki, Allahdır sifət qərar veririk. Amma Ar-Rahimu xəbər olar, həzf olunmuş mübtədadan. Təqdirdə bu olacaq ki, Bismillahilləzi Ar-Rahmanu Huvar-Rahimu. Altıncı surət budur ki, Ar-Rahman kəlməsini zəmmə ilə oxuyuruq, Rəhim kəlməsini isə kəsrə ilə oxuyuruq. Bismillahir-Rahmanur-Rahimi. Ki bu surətdə Rəhman kəlməsi xəbərdir, həzf olunmuş mübtədadan və Rəhim kəlməsi isə sifətdir, ləfz-i cəlalə üçün. Bismillahi huvar-rahmanu allazi ar-rahimu. Bəli. Yeddinci surət budur ki, ar-rahman kəlməsini zəmmə ilə oxuyuruq, ar-rahim kəlməsini isə fəthə ilə.
Belə ki, Bismillahirrahmanirrahimə. Bu surətdə Rəhman kəlməsi xəbər olar həzf olunmuş müftədadan və Rəhim kəlməsi məf'ul olar həzf olunmuş feildən. Təqdirdə belə olar ki, Bismillahi huvarrahmanu əmdəhurrahim. 8-ci surət budur ki, Ər-Rəhman kəlməsini fəthə ilə oxuyaq, Ər-Rəhim kəlməsini isə kəsrə ilə. Belə ki, Bismillahirrahmanirrahimi. Bu surətdə Ər-Rəhman məf'ul olar, həzf olunmuş feildən, Rəhim isə sifətdir ləfz-i cəlali üçün. Belə olacaq ki, Bismillahi əmdəhurrahman rəhmanu əlləzi rəhimu ər-rəhimu. 9-cu surət budur ki, Ər-Rəhman kəlməsini fəthə ilə oxuyuruq, Ər-Rəhim kəlməsini isə zəmmə ilə. Belə ki, Bismillahirrahmanirrahimu. Bu surətdə Ər-Rəhman məf'ul olacaq, həzf olunmuş feildən və Rəhim kəlməsi xəbərdir, həzf olunmuş müftədadan. Təqdir budur, Bismillahi əmdəhur rəhmanə huvar rəhimu. Və yaxud burada biraz uzada bilərik ki, belə də oxuya bilərik ki, ya bir də hamısını özünüz düzətərsiniz inşallah lazım olsa. Bismillahi əmdəhur rəhmanə və Bismillahi huvar rəhim. Əlbəttə bu 9 surətin hamısı düzdür. Yəni hamısını oxuya bilərik, hamısını deyə bilərik. Amma namazda və Quranda hansı birini oxumaq caizdir? Yoxsa hamısını namazda və Quranda oxuya bilərik? Həm mütəqəddim, qədim məraciələrimizin nəzəri, həm də indiki məraciələrimizin nəzəri budur ki, namazda və Quranda bu 9 surətin hansı birini oxumaq caizdir, qeyd eləyirlər ki, gərək qurraya baxasınız, qarilərə baxasınız ki, qarilər hansına üstünlük verirlər. Hansına üstünlük verirlər, elə o surətdə də, həmin o surəti də namazda və Quranda deyə bilərsiniz. Ki, biz bilirik və görürük ki, yeganə bir surətdir ki, bütün qarilər elə bir surətdə oxuyurlar ki, Bismillahirrahmanirrahimi. Bəli. Bu da Bismillah barəsində məlumat. Ki, inşallah qalan bəhsimiz qaldı gələn dərsə inşallah. Afarallahu li və ləqə.